Buraxılış imtahanı artıq çox az bir zaman qalıb. İmtahanı tam hazırlıqlı olmağınız üçün köhnələrin buraxılış suallarını çəkib paylaşıram ki, yəni xəbəriniz olsun ki, imtahanda hansı tipdə suallar düşür. Bu videoda 3 aprel 2022-nin buraxılışına baxacağıq. Onu qeyd etmək istəyirəm ki, 3 aprel tarixində istifadə olunmuş listening və reading mətnlərinin hər ikisi yeni 2023-cü il nəşrində topluya salınıb. Yəni, bilirəm ki, bəziləriniz köhnə 2019-un toplusu ilə işləyirsiniz. Amma məsləhətim odur ki, heç olmasa yeni topludan mətnlərə nəzər yetirin, çünki onlar məhz köhnə illərin buraxılışlarında istifadə olunmuş mətnlərdir. Buradan sizə nömrəsini də göstərim. Deməli, 3 aprelin listening mətni yeni ikinci sizə topludan passage 10-dur. Söhbət 11-ci sinifin listeninglərindən gedir. 3 aprel imtihanda istifadə olunmuş reading mətni isə, baxın, yenə ikinci sizə toplu 11-ci sinif readinglərindən passage 8-dir. Burada reading suallarında aşağıda, deməli, köhnə tipli sualdır bu. İndi yeni esse tipli sual salınıb, onun da izahını birazdan verəcəm. Hələ ki, listening suallarla başlayırıq. Bir də ki, bunun bütöv şəkildə PDF-ində Telegram-da yerləşdirəcəm. Eyni zamanda audio faylını da yerləşdirəcəm. Buradan linkini görürsünüz. Daxil olub yükləyə bilərsiniz. Dinləmə mətnimiz Bangalore sarayı haqqındadır. Bangalore Palace is a royal palace located in Bangalore, India. Bangalore sarayı Hindistanda Bangalore'da yerləşən bir kral sarayıdır. Royal kral deməkdir, palace isə saray deməkdir, locate isə yerləşmək deməkdir. The construction of the palace began in 1874 and was completed by 1878. Həmin bu sarayın tikintisinə 1874-cü ildə başlanılmışdı və 1878-ci ilə qədər bitmişdi. Construction tikinti deməkdir. Sonra complete, yəni tamamlanmışdı, bitmişdi. By isə qədər deməkdir, 1878-ə qədər. But many additions and improvements were carried out in the following years. Amma növbəti illər ərzində çoxlu sayda əlavələr və deməli inkişaflar olmuşdu, aparılmışdı. Addition əlavə deməkdir, add əlavə etmək sözündən gəlir. Improvement inkişaf deməkdir, təkmilləşdirmə deməkdir. Improve təkmilləşdirmək sözündən gəlir. Carry out isə yəni tamamlanmışdı və ya yerinə yetirilmişdi deməkdir. Following year isə növbəti illərdə. Following növbəti deməkdir. The palace is surrounded by gardens. Həmin bu saray bağlarla əhatə olunmuşdu. The architectural style is a mix of Tudor and Scottish Gothic. Onun arxitekturası Tudor və Şotland Gothic deməli üslublarının qarışığıdır. Architectural style burada arxitektura üslubu deməkdir, mix qarışığı deməkdir. Bunlardakı adlardır. Besides being a major tourist attraction, the palace is a host to different cultural events, rock shows and marriages. Besides bundan başqa deməkdir, yəni o əsas turizm mərkəzlərindən biri olmaqla yanaşı, həmçinin müxtəlif mədəni hadisələrin, rock şovlarının və deməli evliliklərin məkanıdır. Besides dedi ki, bundan başqa, yəni turist məkanı olmaqdan başqa olmaqla yanaşı, attraction turistləri cəlb edən bir yer deməkdir, görməli yer deməkdir, major əsas deməkdir. Sonra host sahib deməkdir, ev sahibliyi edir. Sonra cultural events, mədəni hadisələr, marriage-dəki evlilik deməkdir. It is believed that King Chamarajendra Wadiyar got his inspiration for building the palace from Windsor Castle of London. Belə inanılır ki, deməli, buranın kralı həmin bu sarayın tikintisi üçün ilhamı Londonda yerləşən Windsor qəsrindən almışdı, yəni həmin qəsrin arxitekturasından ilhamlanmışdı. Inspiration, ilhamlanmaq deməkdir, ilham alma deməkdir, isim formasıdır. Inspire sözündən gəlir, inspire fiilindən gəlir. Castle, qəsr deməkdir, digər sözlərdə bilirsiniz. There are 34 bedrooms and a swimming pool in the palace. Həmin bu sarayda 34 yataq otağı və bir dənə üzmək üçün hovuz var. Pool, hovuz deməkdir.
Thanks to its splendid architecture and greatness, Bangalore Palace stands as one of the best places to visit in Bangalore. Onun mühteşem arxitekturasına ve büyüklüğüne göre Bangalore Sarayı, Bangalore'da baş çekmeli olduğunuz demeli en mühteşem yerlerden biri kimi, en yaxşı yerlerden biri kimi kalmaqdadır. Splendid, mühteşem demektir, heyrətamiz, mühteşem. Greatness, büyüklüğü. Stands, yani dayanır, durur, kalır, mənasını verir. Visit'daki baş çekmeli. The place is not only the top tourist attraction, but also a fascinating place for art lovers. Baxın, burada not only, but also bağlayıcısından istifadə olunur. Yəni, deyir ki, bu saray təkcə yüksək səviyyəli, top, deməli, turist məkan deyil, eyni zamanda incisənət sevərlər üçün möhtəşəm bir yerdir. Baxın, bu fascinating, sonra yuxarıda vardır, splendid, bunlar sinonim sözlərdir, möhtəşəm deməkdir. Sonra art lovers, yəni incisənət sevənlər deməkdir, attraction da bayaq dedim ki, yəni görməli yer mənasını verir. Bangalore Palace contains remarkable paintings belonging to the 19th and 20th centuries. Həmin bu Bangalore sarayında 19-cu və 20-ci əsrlərə aid görkəmli rəsimlər vardır. Deməli, burada contain, yəni özündə saxlayır, həmin rəsimləri özündə saxlayır. Belonging isə, yəni 19-cu və 20-ci əsrə məxsus deməkdir. There is an astounding collection of about 30,000 photographs in the palace. Həmin bu sarayın içində, deməli, nə deyir? Təxminən 30,000 rəsmin, fotoğrafın, da doğrusu, fotonun olduğu bir möhtəşəm kolleksiya vardır. Astounding də heyrətamiz möhtəşəm deməkdir, bayaq dedim. Splendid, fascinating, sonra astounding, wonderful və s. Bunlar yaxın mənalı sözlərdir. İndi gəlin suallara baxaq. Sualları demin toplusundan baxacaq. Çünki dedim ki, buradakı topluya salınıb bu 3 aprelin, deməli, listeningi bura salınıb. Aha, mənim burada qoyduğum listeningin transkripti idi. Bunun audio failini Telegramdan yükləyə bilərsiniz. Deməli, burada deyir ki, mətn əsasən Naqdadır. Təbii ki, Bangalore sarayından bəhs olunub mətndə. Baxaq. Windsor sarayı haqqında deyil, orada Windsor qəsri haqqında cəmi bir dənə cümlədə qeyd olunub, bunu çıxdıq. Burada deyir ki, Tudor və Şotlandiyanın gotik üslubu haqqındadır, bu da yanlışdır, bu da bir dənə cümlədə var idi. A royal palace in Bangalore, tamamilə doğrudur, yəni Bangalore'da yerləşən bir kral sarayı haqqındadır. Hansı ki, burada qeyd olunmuşdu ki, həmin saray adı Bangalore sarayıdır. Və bu bir kral sarayıdır. Sonra, various tourist destinations. Destination sözünün mənası məntəqə deməkdir. Yəni, müxtəlif turist məkanları, məntəqələri barəsindədir. Xeyr. Çünki orada bir neçə dənə məntəqənin adını çəksəydi, məsələn, Bangalore ilə yanaşı, başqa demək, turist məkanları haqqında da yazsaydı, onda deyərdik ki, bəli, heç olsun ikisinin adı çəkilsəydi demək olardı. Amma burada yalnız bir yerdən danışılıb. Başqa yerlərin də adı çəkilib, amma Bangalore haqqında danışmaq üçün. Ona görə bu variantı çıxırıq. Və burada destinations, baxın, cəmdədir. Ona görə bu olmayacaq. Cultural events held in Bangalore. Bangalore-da keçirilən mədəni hadisələr, bu da yanlışdır. Demə, burada held keçirilmək deməkdir. Doğru fikri soruşur. Bangalore Palace is hardly visited by the tourists. Hardly sözünü inkar olaraq götürün. Deyir ki, Bangalore sarayı çətin ki, turistlər tərəfindən ziyarət olunsun. Yəni, demək olar ki, ziyarət olunmur. Bu fikir yanlışdır. Orada onun turizm üçün əhəmiyyəti qeyd olunmuşdu. As one of the best places to visit in Bangalore. Sonra burada yazılıb tourist attraction və s. Sonra... The architectural style of the palace is a mix of Tudor and Scottish Gothic. Tamamilə doğrudur. Deyir ki, bu sarayın arxitekturası Tudor və Scottish, yəni Şotland Gothic üslublarının qarşılığıdır. Bu mətndə qeyd olunmuşdu. Baxın bu cümlədir. Buradan uçqanın rəngini dəyişək.
Sonra nədir? Bangalore Palace is only the major tourist attraction. Bu düz ola bilərdi əgər burada only sözü olmasaydı. Only sözü bizim cavabımızı məhdudlaşdırır. Deyir ki, Bangalore sarayı yalnız əsas turist məkanıdır. Turistlər üçün görməli yerdir. Yalnız o deyil. Burada necə yazılmışdı? Baxın. The place is not only the top tourist attraction, but also ama həmçinin a fascinating place for art lovers. Yəni, təkcə turist məkanı deyil, həmçinin incəsənət sevərlər üçün bir məkandır. Ona görə bunu çıxırıq. Yəni, only sözü bizim cavabımızı məhdudlaşdırır. There are neither bedrooms nor swimming pool in the place, palace. Burada neither nor bağlayıcısından istifadə olunub, deyir ki, nə burada yataq otağı yoxdur, nə də ki, üzmək üçün hovuz yoxdur. Bu da yanlışdır, çünki hər ikisi var. Baxın, 34 dənə yataq otağı var və bir dənə də hovuz var. Bangalore Palace is located in the suburb of London. Yəni, deyir ki, onun Londonun yaxınında yerləşir. Bu fikir də yanlışdır, çünki o Londonda yerləşmir. Burada Londonda olan qəsrin adı çəkilib ki, yəni, bu Bangalore sarayının inşası öz ilham, belə deyək də, Windsor qəsrindən ilhamlanmışdı onun arxitekturası. Amma bəs bunun özü harada yerləşir? Baxın, ilk cümlədə qeyd olunub. Bangalore, India, Hindistanda yerləşir. Londonda deyil. Sonra, Bangalore Palace is a fascinating place for art lovers because Bangalore sarayı incəsənət sevərləri üçün möhtəşəm bir yerdir. Çünki burada incəsənət sevərlər sözünü axtarmalıyıq mətində. Bu söz haradaydı? Buralar silək. Baxın, bu cümlədir. Deyir ki, təkcə turist məkan deyil, həm də incəsənət sevərlər üçün möhtəşəm bir məkandır. Sonra bu hissələr ki var, burada ona əsaslandırır elə bir. Nəyə görə incəsənət sevərlər üçün belə bir möhtəşəm məkandır? Çünki orada çoxlu rəsimlər saxlanılır 19-20-ci əsrə aid və 30 minə yaxın şəkil kolleksiyası var. Deməli, baxaq, there are extraordinary paintings in the palace, yəni qeyri-adi, qəribə rəsimlər var. Tamamilə doğrudur, orada remarkable yazılıb, yəni görkəmli rəsimlər var. Sonra, they are interested in the history of the palace, çünki onlar bu yerin tarixi ilə maraqlandılar, bəlkə də maraqlandılar bu sarayın tarixi ilə, amma onlara daha çox sarayın tarixi deyil, sarayın içindəki şəkillər maraqlıdır. Həm də sarayın tarixinə maraqlanırlar deyə bir şey burada yoxdur. Ona görə bu fikri çıxırıq. Sonra, the palace is surrounded by green gardens. Yəni, bu məkan, bu saray yaşıl bağlarla əhatə olunub. Yaşıl bağlarla əhatə olunduğu üçün, bəli, bağlarla əhatə olunub. Orada bağlar sözü var idi. Baxın, surrounded by gardens. Amma bu, bunun incəsənətə dəxli yoxdur. Ona görə çıxdı. Yəni, bu sualın cavabı deyil bu. They can see astonishing collection of photographs there. Onlar burada möhtəşəm, heyrətamiz, demək, şəkil kolleksiyası görə bilərlər. Tamamilə doğru fikirdim. Burada sizə göstərdim. Demək, 1-4-C variantı. Burada nədir? What kind of events are held in Bangalore Palace? Bangalore sarayında hansı növ hadisələr təşkil olunur? Baxın, bu cümlədə cavabımız cultural events, rock shows and marriage. Yəni, mədəni hadisələr, rock şovları və evliliklər. Demin təqdim etdiyi cavabda bəs necə yazılıb? Elə eyni cavabdır, həmin sözlər qeyd olunub. Sonra, növbəti suala keçdik. Thanks to the splendid architecture and greatness of Bangalore Palace, yəni Bangalore sarayının möhtəşəm arxitekturasına və böyüklüyünə görə o, cümləni davam etdirmək lazımdır. Burada thanks to-nə başlayan cümlə budur. Greatness. Bangalore Palace stands as one of the best places to visit in Bangalore. Yəni, bütün bu möhtəşəm arxitekturasına görə o, Bangalore-da, deməli, ziyarət olunmalı ən yaxşı yerlərdən biri kimi qalır. Uzun forması belədir. Məncə bunu bir qədər qısaldıb da yazmaq olar. Deməli, demin təqdim etdiyi cavablardan necə qeyd olunub? It's one of the best places to visit in Bangalore. Bəli. Və bu cürdə yazılıb. Əgər bu cümlə yadınızda qalmazsa, amma mənanı bilirsinizsə, bunu dəyişib də yaza bilərsiniz. Yəni, heç eşitməmişsinizsə tutaq ki, amma
mənası yadınızda qalıb, sadəcə olaraq sözləri tuta bilməmişsiniz ki, nə idi. Onda bunu dəyişib yazmaq da olar. Məsələn, place sözlərində destination yaza bilərsiniz və s. Sonra, deməli, bunu da dedik, keçdik sonuncu sualı. Painting sözünü təsvir edən bir sifət soruşulur. Burada painting sözünün qarşısında nə var idi? Remarkable, doğru cavabımız olacaq, remarkable sözü. Belə, listening mətnini ilə yekunlaşdırdıq. İndi keçirik qrammatika suallarına. Aha, birinci sualda deyir ki, düzgün nida cümləsini seçin. How difficult situation is it? Sonunda nida cümləsinin mübtəda sonra xəbər olmalıdır. Is it yox, it is olmalıdır. Baxın, burada da is it yazılıb. Deməli, bu yanlışdır. Sonda həmişə mübtəda sonra xəbər gəlir. Burada nə deyir? How am? Yadınızda saxlayın ki, how-dan sonra nida cümləsində heç vaxt e artiklı gəlmir. Ümumiyyətlə, artikl gəlmir. C-ni də çıxdıq. Nəyə görə artikl gəlmir sualını verirsiniz? Çünki how-dan sonra isim gəlməz. Deyə bilərsiniz ki, bəs isim gəlmir, axı sifət gəlir. Düz deyə sifət gəlir. Amma bu sifət axı bu ismə aiddir, bu artikl da bu ismə aiddir. Ona görə deyirik ki, nida cümləsində how-dan sonra artikl gəlməyəcək. Artikl burada düz yanda olmayacaqdır, yəni sonra gəlməlidir, sonra. Yəni bu cümlə belə olmalıdır ki, how difficult this situation is şəklində olmalıdır və ya how difficult it is. Sonra, what a difficult situation it is. Bu tamamilə doğrudur, deyibəndi. Yəni, what-dan sonra isim gəlməlidir. Deyə bərsibə sifət gəlib, bəli, ismin qarşısında sifət gələ bilər təyin edici olaraq və ismin qarşısında mütləq artikl gəlməlidir, çünki bu sayıla bilən tək isimdir. Y-də isə burada görürsünüz ki, what difficult the situation it is. Bunun quruluşu yanlışdır, çünki quruluşu D-bəndindəki kimi olmalıdır. Burada belə ola bilərdi ki, what-un əzimiz how qoya bilərdi. How difficult the situation is. Ümumiyyətlə, what-dan sonra gəlməlidir, isim sonra mübtəda sonra xəbər. Belə. İkisində dedim, sizə bir də deyirəm, how difficult the situation is, bir də ki, what a difficult situation it is. Bu ikisi doğrudur. Sonra, his father asked me on a picnic with my friends, ask. Bu kompleks object bölməsinə aid bir sualdır. Ask, üçüncü kateqoriya fiil olduğu üçün ondan sonra gələcək fiil qarşısında to tələb edir. Doğru cavabımız oldu, beybəndi. Sonra, she wasn't hungry at all. O, ümumiyyətlə, ac deyildi. She had eaten at the restaurant. O, restoranda yemişdi. İndi burada nə olacaq? Çünki olacaq da. Because, çünki. As and because, ikisi də çünki deməkdir. Though, baxmayaraq ki, o restoranda yemişdi, olmayacaq. O, acıydı. Ümumiyyətlə, yox. Ac deyildi. Ümumiyyətlə, ac deyildi. Çünki o, restoranda yemişdi. Belə olmalıdır. O, ac deyildi. Baxmayaraq ki, o restoranda yeməmişdi. Belə bir şey olmayacaq. Weather-dəki mumi deməkdir. Buna qoysanız, görəcəksiniz ki, düz gəlmir. Doğru cavabımız oldu 1-4 C variantı. Sonra burada nə edir? Məçhulunu və çevirməliyik. İlk öncə zamanına baxıram ki, keçmiş sadə zaman. Keçmiş sadə zaman məçhulunu və necə düzəlir? Was və ya were üzərinə gəlsin participle to. Make-in participle to forması ilə made-dir. Yəni, was, were üzərinə gəlsin made olmalıdır. Is olmaz. Is indiki zamanda, are də indiki zamanda bunu da çıxdıq. Sonra. Burada, məsələn, D bəndə görəm ki, participle 2 var, bəs was, were, hanı yoxdur. Demək, D-ni də çıxırıq. Qaldı C-lə Y. Və məçhul növə çevirərkən mübtədayla tamamlıq yerlərini dəyişməlidir. Deyir ki, şagirdlər keçən həftə vacib bir qərar verdilər. Kim şagirdlər? Nəyi verdilər? Qərarı verdilər. Qərar tamamlıq. Deməli, indi qərar sözü keçib olmalıdır mübtəda. Şagirdlər sözü keçib olmalıdır tamamlıq. Deməli, cümləmiz Students sözlə başlaya bilməz. Doğru cavab C bəndi. An important decision was made last week. Vacib bir qərar keçən həftə verildi. Soruşsanız ki, bəs students sözü hara getdi? Bu getdi tamamlıq olmağa, nə şəkildə? By ilə. By students, yəni şagirdlər tərəfindən verildi. Amma bilirsiniz ki, biz tamamlığı ata da bilərik. Yəni, burada tamamlığı yaza da bilərdik, yazmaya da bilərik. Sonra. Bu sualı yazmaq üçün ümumi bir qayda bundan ibarətdir ki, cümlə quruluşu, yəni cümlədə word order, söz sırasına fikir verməz. Birinci nə gəlir? Subject gəlir, yəni mübtəda. Ondan sonra gəlir mübtəda, sonra xəbər gəlir, verb, mübtəda, xəbər. Ondan sonra gəlir object, object nədir? Tamamlıq yəni. Mübtəda, xəbər, tamamlıq.
Ondan sonra nə gəlir bəs? Sonra gəlir place. Place nədir? Yerdir, məkan. Məkan gəlir. Sonra da time, zaman gəlir. Yəni swapped. Bunu yadda saxlayın. İndi bu time əvvəldə də ola bilər. Cümlənin əvvəlində də yaza bilərik zamanı. İndi mübtəda ilə xəbəri tapmalıyıq burada. Xəbər aydındır ki, fail olacaq. Have been playing. İndi deyir ki, oynayırdılar. Kim oynayırdı? Tennis özü-özünə oynaya bilməz ki, idmançılar oynayırdı onlar. Deməli, seçirik 2, sonra 5 oynayırdılar, sonra gəlməlidir object. İndi sual olunur ki, nəyə oynayırdılar? Nə oynayırdılar? Tennis oynayırdılar. Oldu bizdə tamamlıq. Sonra gəlməlidir yer. Harada oynayırdılar? Stadionda oynayırdılar. Aha, stadionda oynayırdılar. Oldu 1. Sonra place-dan sonra nə gəlməlidir? Üzərinə gəlsin time. Zaman gəlməlidir. For 20 minutes olacaq, yəni 20 dəqiqə idi ki, 6-4. 6-4. İndi baxaq, belə bir variant var mı? 2-5-3, 1-6-4, 2-5-3, 1-6-4, B variantı. Bu zaman dedim, axırda da gələ bilər, əvvəldə də gələ bilər. Məsələn, 20 minutes görsünüz də. 4 ya laf axırda olmalıdır, ya da laf əvvəldə olmalıdır. Ona görə, məsələn, A bənini çıxa bilərdiniz buradan, sonra D-ni çıxmaq olardı. A-nın D-ni belə də çıxa bilərdi zamana görə. Təbii ki, bu cümlə quruluşu ümumidir. Ola bilsin ki, cümlədə məsələn bir cümlə üzvü olmasın. Məsələn, yer, məkan olmasın və ya zaman olmasın. Yəni, bu dəyişə bilir. Və ya obyekt olmasın. Sonra gəldik 12-yə. Documents cəmdədir. Və burada da söhbət dokumentlərdən gedir. Çünki cümlənin mənasına baxsanız, demək istəyir ki, burada axtarış laboratoriyasında, araşdırma laboratoriyasında sənədlər var idi, amma onların neçə hissəsi istifadə olunmuşdu. Yəni, bu da yenə sənədlərə aiddir. Sənədlər də cəmdə olduğu üçün biz burada təbii ki, maçdan istifadə edə bilməliyik, maç sayıla bilməyəndən işlənir. Elot ümumiyyətlə isimdən işlənmir, elot zərfdir, feilə aid olur, bunu çıxdıq. So, elitl-da sayılı bilməyən isimlərindən işlənir. Bu da çıxdı, qaldı. Beynəndir. Only-dən sonra if you gəlməlidir. Only if you, only a little ifadələr var. Only few, only little yoxdur. Deyəni çıxdı, doğru cavabımız qaldı, beybəndir. Bir də baxaq. Many documents. Only a few of them. Bəli, tamamilə doğrudur. Burada nə deyir? Bir-bir gənc cavablardan seçək. Hadn't to olmaz, çünki have to-nun inkarı did-lə düzəlmədi. Didn't have to olmalıydı. Wasn't able, deməli, wasn't able to do olmalıdır, to be able to do. Burada to olmalıdır, yoxdur. Was able, yox, burada da to olmalıdır, burada da yoxdur, çıxırıq. Burada da to-dur. Bunu da çıxdıq. Qaldı A-nan Y. The exercise was so easy that he could do it easily. Without any problem. Deyir, çalışma o qədər asan idi ki, burada açar sözümüz asan söz. Onu asanlıqla yerinə yetirə bildi. Heç bir problemsiz. Demək, yerinə yetirə bildi. Bilmədi deyə bilməli, çünki tapşırıq çox asan idi. Sonra, burada nə görəm? Will, gələcək zaman görəm. İndi gələcək zaman birisi ki, keçmiş zamandan uzlaşmır. Keçmiş sadə zamanı çıxıram. Keçmiş damecini çıxdım, keçmiş bitmişi çıxdım. Qaldı beynəncə. İndiki bitmiş zamanla da uzlaşmır. Bu ümumiyyətlə artıq çox düşən sual tiplərindən biridir. Yəni, bir tərəfdə gələcək zaman gördüsə, o biri tərəfdə, məsələn, as soon as the wind və s. Bunlar olan tərəfdə nə olur? İndiki sadə zaman olur. Çünki çox vaxt belə uzlaşır. Burada demək olacaq, indiki sadə zaman C bəndi. The pupils will write a test as soon as the bell rings. Yəni, zəng vurulan kimi şagirdlər testi yazacaqlar. Burada yəli halda olan isim soruşulur, isim. Aktyorun filmləri, yəni apostrofesdən sonra isim varsa deməli yəli halda. Aktyorun filmləri bəli, yəli haldadır. Şirkətin meylini almadımdır. Şirkətin meyli, bu da yəli haldadır. Çünki burada da bundan sonra isim gəlir. Burada mənə görə apostrofesdən sonra participle 2 gördüsə, deməli bu yəli hal deyil. Bu nədir? Is və ya has-ın qısaltmasıdır. İndi burada has-ın qısaltması, yəni has one. İndiki bitmiş zamandadır bu cümlə.
Sonra burada da mən yenə apostrof s-dən sonra isim görmürəm. Ordered. Participle to görürəm. Yenə burada ya has-in ya is-in qısaltmasıdır. 3-də olduğu kimi burada da has-in qısaltması olacaq və indiki bitmiş zamanda cümləmiz. Bunu da çıxdıq. Burada nə deyir? Commander in chief's answer. Baxın, apostrof s-dən sonra isim var. Demək ki, nədir? Yəli haldır. 1-2-5. 1-2-5 B variantı. Sonra bu sualda at the beginning olacaq. Bu ifadə özünün tərkibində D artikli var. Demək, at the beginning of his speech, onun nitqinin başlanğıcında, he spoke about tourism in general. Burada nəyi bilməlisiniz bəs? Birincisi, turizm, bilirsiniz ki, mücərrədlik bildirən anlayışlar ki var. Məsələn, sevgi, xoşbəxtlik və s. turizm. Bu da mücərrəd anlayış olaraq gedir. Yəni, bu mücərrəd olduğu üçün sayıla bilməyən isimdir. Sayıla bilməyən ismin qarşıda E artikli olmasın. Demək, Y bəndini çıxdıq buradan. Və burada dedim ki, ifadə olduğu üçün qarşıda D artikli olmalıdır. D olmayanlar çıxır, qaldı B ilə C. Yox. Burada E çıxır, demək, bir dənə qaldı B bəndi. Sola verə bilərsiniz ki, bəs burada nəyə görə? Məsələn, D artikli qoymadıq. E artiklini bildik ki, bəs sayıla bilməyən ismin qarşıda E artikli işləməz. Bəs D-ni nəyə görə qoymadıq? Baxın, burada yazılıb in general. Bir şey haqqında ümumiyyətlə danışanda onun qarşısında artikl qoyulmaya da bilər. Yəni, turizm barəsində ümumiyyətlə danışdı, ümumiyyətlə. Sonra, was he late for the party? Aha. Deməli. Burada nə görəm? He late for the party. Burada cavablarda iki dəfə whom düşüb, burada why olmalıydı. Aha. Demək, was late for the party. Deyir ki, şənlik üçün gecikmişdi, düzdür mü? Kim gecikmişdi? O gecikmişdi. Why uyğun gəlir, yəni o şənlik üçün niyə gecikmişdi? Digər variantlar nəyə görə olmaz? Burada görür ki, whose var. Whose-dan sonra nə gəlməlidir? Birbaşa olaraq özündən sonra isim tələbidir, bunu çıxdıq. Sonra whom-la what da işlənə bilərdi. O halda ki, burada məsələn bir dənə sonda for olsaydı. Məsələn, deyirəm ki, who was he late for the party for? Yəni, o kimin üçün gecikmişdi və ya nə üçün gecikmişdi desəydi, onda bu what-a aid və ya who-ya aid bir dənə for olmalıydı. İndi burada yoxdur həmin for. Deməli, məsələn, buradakı for var. Bu for isə for the party-ya aiddir. Və ya belə deyə bilərik ki, məsələn, who əgər müftəda vəzifəsindədirsə, burada artıq he var axı, kim olduğu bəllidir. Ona görə bu variant da olmayacaq, bu da olmayacaq. Burada whom yazılıb, bunu da qoysanız bura, kimi kimə deməkdir. O gecikmiş də artıq bəllidir. Yəni, kimi kimə qoysaq, cümlənin mənası ilə uzlaşmır. Sonra, gəldik 18-ci suala. The doctor realized that the patient's temperature was than usual. Burada than görürəm. Than müqayisə dərəcəsini bildirir. Ona görə üstünlük dərəcəsini çıxdım. Adi dərəcələr çıxdım. High təkəcalı sifət olduğu üçün müqayisə dərəcəsi more-la düzəlməyəcək. Doğru cavabımız oldu D variantı. Sonra ask your brother. Ask nədir? Yanınıza saxlayın ki, bu tip suallarda ask, want to know, wonder sözlərindən sonra that işlənməz. Ona görə that olan variantları bəri başdan çıxırım. Yəni, burada ya if işlənə bilər, whether işlənə bilər və ya digər bir sual sözlərindən istifadə oluna bilər. Bir də ikinci qaydamız odur ki, köməkçi feil qabağa keçməlidir. Yəni, buna nəqli cümlə kimi baxmalıyıq. Burada görəm ki, will müftədadan əvvələ keçib, ona görə A bəndi yanlışdım. Burada görəm ki, will he-dən müftədadan əvvələ keçib. Deməli, doğru cavabımız oldu B bəndi. Ask your brother when he will take his entrance exams. Yəni, qardaşından soruş ki, o, deməli, giriş qəbul imtihanlarını nə vaxt verəcək. Sonra 20-də deyir ki, scarf şərf deməkdir. Nə olacaq burada? A piece of cloth that is worn around the neck. Yəni, boyuna geyinilən, boyuna taxılan, wear sözünün bir mənası geyinmək deməkdir, digər mənası taxmaqdır. Yəni, boyuna taxılan bir parça deməkdir. Biri olacaq A. Sonra, border, sərhəd deməkdir. Də
The line that divides two countries or areas. İki ölkəni və ərazini ayıran bir xəttdir. İki oldu C. Sonra blanket isə yorğan deməkdir. A large cover often made of wool. Used on beds to keep people warm. Yəni bir dənə böyük bir örtüydü. Cover örtüyü deməkdir. Hansı ki yundan düzəldilir və yataqlarda insanları isti saxlamaq üçün istifadə olunur. Üç oldu B. Demək A, C, B olacaq. Doğru cavabımız oldu D variantı. Burada nədir? Aha, they must plant the trees. Onlar ağacları özləri əkməlidirlər olacaq. Doğru cavabımız oldu C variantı. Bu da yəni ki, aydındır sizə. They sözünə görə themselves seçdik. Sonra, are you good doing sums? Burada deyir ki, toplama əməliyyatını aparmaqda yaxşısanmı? To be good at, to be bad at ifadələri var. Burada at işlənəcək. Doğru cavabımız oldu C bəndi. Belə, qrammatika sualları yekunlaşdırdıq. İndi keçirik reading mətninə. Reading mətnindən sonra burada sizə esse tipli sualda izah edəcəm. Deməli, reading mətnimiz pandalar haqqındadır. Əvvəlcə bunu tərcümə edək, daha sonra suallara baxaq. Pandas are black and white bears. Pandalar qara və ağ ayılardır. They are found in thick bamboo forests of central China. Onlar mərkəzi Çinin qalın bambu meşələrində tapılırlar. Found, find sözü tapılmaq deməkdir. Thick, qalın. Bambudakı bambuk ağacı deməkdir. Central-dakı mərkəzi. Black and white colors are of great importance to pandas. Qara və ağ rənglər pandalar üçün böyük əhəmiyyət kəsb edir. Importance, əhəmiyyət deməkdir. White helps them to hide in snow places and black helps them to hide in the dark. Ağ rəng onlara köməkdir ki, onlar qarlı yerlərdə gizlənsinlər. Qara rəng isə köməkdir ki, onlar qaranlıqda gizlənsinlər. Hide sözü gizlənmək deməkdir. Pandas spend 16 hours a day eating mainly bamboo. Deməli, pandalar gün ərzində 10-16 saat bambuq ağacı yeməklə qidalanırlar. Mainly əsasən deməkdir. They also eat eggs, small animals, wheat and so on. So on və s. deməkdir. Yəni, onlar həmçinin yumurta, balaca heyvanlar, eyni zamanda buğda və s. ilə qidalanırlar. Wheat isə buğda deməkdir. When pandas don't eat or look for food, they spend their time sleeping. Pandalar yemək yeməyəndə və ya yemək axtarışında olmayanda vaxtlarını yatmaqla keçirirlər. When winter comes, they change their habitats to warmer places. Qış gələndə isə onlar öz yaşayış yerlərini daha isti yerlərə dəyişirlər. Habitat yaşayış yeri deməkdir. Unlike other bears, pandas don't sleep much in winter. Digər aylardan fərqli olaraq onlar qışda çox yatmırlar. Unlike, yəni fərqli olaraq deməkdir. Digər sözlərdə bilirsiniz. Pandas have six fingers, onların 6 barmağı olur. The six finger allows them to hold food tightly. Və 6-cı barmaqları onlara köməkdir ki, onlar qidanı möhkəm şəkildə saxlasınlar. Tightly, möhkəm, bərk deməkdir. Baby pandas are born pink and they are about 15 centimeters long. That's about the size of a pencil. Baby, yəni körpə pandalar çəhrə ayı rəngli doğulurlar və onların ölçüsü təxminən 15 cm edir, hansı ki bu da bir qələm ölçüsüdür. They are born blind and open their eyes after 6 to 8 weeks. Onlar kör doğulurlar və öz gözlərini 6 həftədən 8 həftəyə qədər bir müddət ərzində açırlar. Blind, kör deməkdir. Pandas are good tree climbers. Onlar yaxşı ağaca dırmaşanlardır. Climber, yəni qalxmaq, dırmaşan şəxs deyilir. They begin to climb trees only when they are 7 months old. Onlar, deməli, ağaclara 7 aylıq olarkən, cəmi 7 aylıq olarkən dırmaşmağa başlayırlar. Pandas climb trees to avoid their enemies and observe their surroundings. Onlar ağaclara ona görə dırmaşırlar ki, öz düşmənlərindən yayınsınlar və ətraf aləmi müşahidə etsinlər. Surroundings ətraf deməkdir. Observe, müşahidə etmək, avoid isə qaçmaq, yayınmaq.
enemideki düşmendir. As it is safer in a tree, pandas like to sleep in trees. Ağaçlarda daha tehlikesiz olduğu için onlar ağaçlarda yatmaya üstünlüğü verirler. Pandas are lonely animals. Onlar yalnız hayvanlardır. They don't live in groups. Onlar gruplarla yaşamırlar. If pandas lived in groups, there would be a fight among them over getting enough bamboo. Eğer onlar grup halinde yaşasaydılar, onda pandalar arasında kifayet kadar bambuk elde etmeyle bağlı savaşlar olabilirdi. Such fights among pandas would negatively affect their survival. Ve belə pandalar arasında olan belə vuruşmalarda onların xilas olmasına öz mənfi təsirini göstərərdi. Deməli, birinci sualda deyir ki, mətn əsasən nə barəsindədir? Təbii ki, pandalar haqqındadır. Bambu, deməli, qalın bambuk meşələr deyil, bu yanlışdır. Unusual bears tamamilə doğrudur, yəni qeyri-adi, qəribə ayılar haqqındadır. Hansı ki, orada, deməli, pandas are black and white bears, yəni qara və ağ ayılardır. Pandaların ayı olduğu burada qeyd olunub. Deməli, B bəndi doğru cavabımızda. So, the colors of bears, ayıların rəngləri deyil. So, eating habits of pandas, ayıların, daha doğrusu pandaların yemək vərdişləri haqqında deyil. Çünki orada yeməkləri haqqında düzdür yazılıb, amma bütün mətin bu barədədir deyə bilmərik. The survival of bears in winter, qışda ayıların xilas olması tam olaraq bu barədədir deyil. Sonra, doğru fikri soruşur. The colors of pandas help them to survive. Onların rəngləri pandalar köməkdir ki, onlar xilas olsunlar. Bu fikir doğrudur. Mətində qeyd olunmuşdu ki, baxın, colors are of great importance. Yəni, bu rənglərin özünün əhəmiyyəti var. White helps them to hide in snowy places. Yəni, ağ onlara köməkdir ki, onlar qarlı yerlərdə gizlənsələr. Qara vasitəsilə isə dark, yəni qaranlıq yerlərdə gizlənə bilirlər. Təbii ki, kimdən gizlənirlər? Öz düşmənlərindən. Deməli, bir doğrudur. Pandas sleep more than 16 hours during a day. 16 saatdan çox yatırlar. Orada necə qeyd olmuşdu? 10-16 saat yatırlar. Yəni, 16 saatdan çox yazılmıyor. Ona görə ikini çıxırıq. Pandas are found in all parts of China. Çinin bütün yerlərində tapılırlar, deyir. Baxaq. Burada qeyd olunub ki, mərkəzi Çində tapılırlar. Deməli, bu fikirdə çıxırıq. Pandas daily menu consists of mainly bamboo. Tamamilə doğrudur. Yəni, onların gündəlik menüsü əsasən bambudan təşkil olunub. Mətində baxaq. Deməli, burada yazılıb mainly bamboo. Başqa şeylər deyirlər, amma əsasən bambuk ağacının yarpaqlarını yerlər. Deməli, 1-4. 1-4 B variantı. Sonra, what do pandas do in winter? Yəni, qış vaxtı nə edirlər? Baxaq. When winter comes, burada qeyd olunub, they change their habitats to warmer places. Yəni, yaşayış yerlərini daha isti yerlərə dəyişirlər. Deməli, doğru cavabımız olacaq nə? They change their living places. Yaşadığı yerləri dəyişirlər. Daha yaxşı qida axtarırlar, bu yanlışdır. Günlərini yatmaqla keçirirlər, bu da yanlışdır. Sonra, qruplarla yaşamağa başlayırlar. Xeyr, orada qeyd olunub ki, əgər pandalar qruplarla yaşasalar, nə baş verər? Burada yazılıb ki, onlar arasında bambuk ağacları üstündə dava düşər. Sonra, they eat more bamboo than usual. Əvvəlkindən daha çox bambuk yeməyə başlayırlar. Bu da yanlışdır. Bəlkə də başlayır, amma mətində belə bir şey yoxdur. When baby pandas are born, yəni baby pandalardan söhbət gedir, onlar doğulanda baby pandalarla bağlı informasiya bu hissədə verilib. Deməli, doğulanda nə baş verir? Are black and white, xeyr. Ağ və qara olmurlar, born pink, çəhrayı doğulurlar. Bu fikir yanlışdır. Are not able to see, görə bilmirlər. Bəli, burada qeyd olunub ki, blind, onlar kör olurlar. Deməli, iki doğrudur. Climb trees immediately, dərhal ağaclara dırmaşırlar. Immediately, dərhal deməkdir. Baxaq. Aha. They begin to climb trees only when they are 7 months old. Yalnız 7 aylıq olanda dırmaşmağa başlayırlar. Ona görə 3 yanlışdır. Are as long as a pencil, yəni uzunluqları bir qələm boyda olur. Tamamilə doğrudur. Burada qeyd olunub. 15 cm olur, hansı ki bu da qələm ölçüsündədir.
2-4. Doğru cevabımız A variantı. Bu suala geldi. Bunu indi sizə esse tipli sual üzərində göstərəcəm. Deməli, esse tipli sual nümunəsini mən pet, yəni ev heyvanlarına aid qoymuşam. Bilirsiniz ki, mətindən kənar bir sual düşəcək. Yəni, həmin sual çox böyük ehtimal ki, mətində elə də əlaqəsi olmayacaq. Düzdür, həmin mövzu olacaq. Məsələn, heyvanla bağlı bir şey ola bilər, əgər heyvana aid mətin düşsə. Amma, yəni, tamam fərqli bir sual olacaq. Mətindən də sual ola bilər, amma dediyim kimi, laf olsa belə orada yenə öz fikirləriniz mütləq olmalıdır. Deməli, what are the benefits of having a pet? Yəni, ev heyvanı saxlamağın üstünlükləri nədən ibarətdir? Burada siz, məsələn, disadvantage-ni soruşsa, onda başqalarını sadlaya bilərsiniz. İndi mən hələ ki, pet mövzusunda ümumiyyətlə çox yəni ki, advantage düşə bilər, üstün cəhətlər düşə bilər. Birinci versiyada qeyd etmişəm ki, psixi sağlamlığa, insanın psixi sağlamlığına köməkdir. İkincisi isə fiziki sağlamlığına köməkdir. People have pets for various reasons. İnsanların müxtəlif səbəblərə görə ev heyvanları ola bilər. Bunun əvəzinə different deyə yaza bilərsiniz. Different reasons. Pets have health benefits. Ev heyvanlarının, deməli, sağlamlıqla bağlı faydaları vardır. Benefit, fayda deməkdir. Bunun əvəzinə advantages də yaza bilərsiniz. Pets can have a calming effect on their owners. Yəni, ev heyvanlarının öz sahibləri üzərində sakitləşdirici bir effekti ola bilər. Owner, sahib deməkdir. Calm-dakı sakitləşmək. Pets improve mood. Mood, əhval ruhiyyə deməkdir. Ev heyvanları əhval ruhiyyəni artırır. Improve və increase də deyə bilərsiniz. They can reduce feelings of loneliness and stress. Onlar yalnızlıq, tənhalıq və stres kimi hissləri azaltmaqda kömək edirlər. Reduce sözünün əvəzində decrease də yazmaq olar. Stress sözünün əvəzində isə depression, so anxiety, bu da narahatçılıq deməkdir, sadness, yəni məyusluq da yazmaq olar. Bu olduğunun psixi sağlamlığa olan faydaları. İkincisi isə fiziki sağlamlığa xeyri ola bilər, yəni ev heyvanınızı götürüb parkda gəzməyə gedə bilərsiniz və s. Bu mövzuda bir esse yazmışam. Some people become good friends with pets. Ümumi giriş olaraq qeyd edirəm ki, bəzi insanlar, deməli, ev heyvanları ilə yaxşı dost ola bilirlər. Burada əgər, məsələn, sizin ev heyvanınız varsa, onun adını da çəkə bilərsiniz ki, məsələn, hansı ev heyvanları ola bilər və s. İç saxlayırsınız, pişik saxlayırsınız. Bu barədə də yazmaq olar. Pets can help improve our physical health. Yəni, ev heyvanları bizim fiziki sağlamlığımızı inkişaf etdirməyə kömək edə bilər. Playing with pets increases physical activity. Deməli, ev heyvanlarla oynamaq bizim fiziki aktivliyimizi artırır. Burada baxın, playing with pets yazmışam. Burada bir çox insanlar, bir çox abituriyentlər səhv edərək götürüb bu sözü increase olaraq yazırlar. Pets sözünə gir. Amma burada playing nədir? Gerund-dur. Playing with pets, yəni gerund xəbəri təkdə tələb edir. Ona görə burada increases olmalıdır. Increase deyil. Yəni pets sözünə görə burada increase seçməməlisiniz. Çünki increase sözü burada playing sözünə aiddir. Yəni söhbət ev heyvanları yox, ev heyvanları ilə oynamaqdan gedir. You can take your dog for a walk or play with them in the yard və ya park. Siz itinizi gəzməyə apara bilərsiniz. Take your dog for a walk, gəzməyə aparmaq deməkdir. Və ya onunla, deməli, həyətinizdə, evinizin həyətində və ya parkda oynaya bilərsiniz. This can help you stay fit and active. Bu da sizə sağlam qalmağa və, yəni, fit sözünün mənası sağlam formada deməkdir. Formada qalmağa və aktiv olmağa kömək edə bilər. Və ya, məsələn, burada qeyd edə bilərsiniz ki, bu özü də bir idman növüdür. It's a type of exercise və s. Belə də yazmaq olar. Bu da oldu bizim esse sualımız. Sonra gəldi, deməli, reading mətnində idi, bunu dedik. Burada olan sual necədir? Bəs, what is the advantage of the sixth finger for the panda? Panda üçün 6-cı barmağın nə əhəmiyyəti var? Burada qeyd olunub, allows them to hold food tightly. Yəni, onlara kömək edir ki, onlar qidanı bərk tutsunlar. Demin təqdim etdiyi versiyada da burada sizə yəni belə bir struktur sualı düşməyəcək onsuz da. Yəni orada bu sualın əvəzində sizə esse düşəcək.
Yəni belə bir sual düşməyəcək, amma yazmanın da bir ziyanı yoxdur, çünki məsələn tamamlamaq sualı saxlanılıb. Burada yeni struktur düşməyəcək, amma yəni sözləri ümumiyyətlə söz bazanızı inkişaf etdirmək üçün yaxşıdır. Deməli, burada qeyd olunub ki, it helps them to hold food firmly. Orada allow yazılıb, allow icazə verir. Permit də yaza bilərsiniz, allow sözünün əvəzinə. Və let yaza bilərsiniz, it lets. İndi burada helps yazılıb. Bir də ki, tightly sözünün əvəzinə də bərk, möhkəm deməkdir. Burada firmly yazılıb, ikisi də bərk deməkdir. With the help of six finger, pandas can hold their food tightly. Altıncı barmağın köməyi ilə pandalar, deməli, qidanı daha möhkəm şəkildə tuta bilərlər. Burada strukturu bir qədər dəyişib yazıb. Sonra, burada deyir ki, daha struktur sizdən tələb olmayacaq. Pandas can hardly be seen in the dark. Pandalar hardly olanda inkar kimi götürür. Yəni, pandalar demək olar ki, qaranlıqda görünmürlər. Nəyə görə görünmürlər qaranlıqda? Çünki yuxarıda qeyd olunmuşdur. Black helps to hide in the dark. Yəni, onların qara rəngi olaraq qaranlıqda gizlənməyə köməkdir. İndi, because də yaza bilərsiniz, because-ın əvəzinə due to də istifadə edə bilərsiniz. Due to the black color, yəni qara rəngə görə və ya because of the black color, as they have black color, onların qara rəngi olduğu üçün. Və ya deyə bilərsiniz ki, they have black spots, onların qara ləkələri var və ya deyə bilərsiniz ki, they have black spots on their fur. Yəni, xəzlərinin üzərində qara ləkələr var. Belə də yazmaq olar. Yəni, sözləri orada deyir ki, iki dənə sözü dəyişin. Bu fikri başqa cür ifadə edə bilərsiniz. Sonra, növbəti solda nə deyirdi? The state of continuing to live or exist often despite difficulty or danger. Yəni, hər hansı bir təhlükəyə və ya çətinliyə baxmayaraq, yaşamağa və ya mövcud olmağa davam etmək halı. State hal deməkdir. Continue to live or exist. Exist mövcud olmaq deməkdir. Continue, davam etmək. Despite baxmayaraq, difficulty, çətinlik, danger-dəki təhlükə. Abzas 3-dən deyir, bu olacaq survival sözü, yəni survive, xilas olmaq sözündən gəlir. Xilas olmaq, sağ qalmaq deməkdir. Permit, icazə vermək sözdür. Bunun sinonimi var idi burada, allow sözüydü. Permit, allow, ikisi də icazə verməkdir. Birinci abzasdan soruşur. Birinci abzasda da burada. Baxın, burada aşağıdakı sözdür. Allows. Bu da belə. Suallarla bu qədər. Yəni, əlavə bir sualınız yarınarsa şərhlərdə bildirmək unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.